Vətən sağ olsun. Vətənə canım qurban. Yeri gəlsə bu gözümdən də keçərəm. Vətən sağ olsun. Sizlərə bu torpağın yetişdirdiyi, vətənini canı bahasına qoruyan və bu yolda şəhid qazi olan oğullarımızı tanıtmağa davam edirik. O qazilərimizdən biri də Sabirabad rayonundan olan Əliyev Elvindir. Elvin 15 yanvar 1997-ci ildə Sabirabadda dünyaya gəlib. Elvin 2016-cı ildə aprel döyüşlərində də iştirak edib. Döyüş və ictimai siyasi hazırlıqda əldə etdiyi yüksək nailiyyətlərə görə təltif edilib. Elvin düşmənin torpaqlarımıza yenidən təcavüzkarlığına dözməyərək, MKT-MMC pambıqçılıq zavodundan işini yarımçıq qoyaraq cəbhəyə yollanıb. Könüllü cəbhəyə yollanan Elvin çox çətinliklərlə üzləşdiyini vurgulayıb. Lakin onu vətən eşqindən heç nə döndərə bilməyib. Cəbrayıl, Qubadlı, Zəngilan istiqamətlərində döyüşüb və son olaraq da Zəngilanda düşmənin atdığı mərmi nəticəsində sol gözündən qəlpə yarası alaraq yaralanıb. Elvin bizlərin nurlu gələcəyə baxmağımız üçün öz gözünü qurban verib. Bu vətənin sənin kimi oğulları var olduqca bir daha yüksələn bayraq bir daha yerə enməz. Mən Əsgər Əliyev Elvin. Könüllü olaraq getdim, yazıldım hərbiyə, müharibəyə. Getdim müharibəyə. Getdi biz Ağcabədiyə. Ağcabədə bizi 4 gün saxladılar. 4 gündən sonra bizi qaldılar Füzuliyə. Füzulidə bir gün qaldıq. Bir gündən sonra bizi göndərdilər ön cəhbiyə. Ön cəhbədə birinci gün yəni kombatımızı şəhid verdik. Sonra bizi oradan götürdülər, apardılar Qubadlı istiqamətinə. Qubadlı istiqamətində yəni orada bizim yaralımız oldu, şəhidimiz oldu. Oradan bizi götürdülər, apardılar Zəngilan istiqamətinə. Üzbəri döyüş idi, yəni bunlarla döyüşən zaman yəni bu momentdə Behtiyar gəldi, dayandı böyrümdə texnika. Texnika dayandı yanımda. Yəni dedi ki, haranı vurun belə. Dedi ki, düşmən qarşıdadır. Düşməni vuran momentdə bunu vurdular. Bunu vuran kimi ondan qəlpəmə yəni dəydi. Bir də onun vannası mənə çıxdı, yəni qayıya. Aprel döyüşlərində də olmuşam mən. Yəni, nətər deyim sənə. Çox əziyyət olub birinci, çox çətin olub. Sonradan öyrənmişim. O döyüşə girən kimi yəni biz ən çox torpaq haqqında gedirdik. Yəni dala dönüşümüz yox idi bizim. Yəni necə deyim? Bizim ancaq elə dərdimiz o idi ki, torpağı qaytaraq. Torpaq uğrunda yəni şəhid döyüşsə torpaq necə deyimsə vətən sağ olsun. Yəni canım qurban olsun torpaq. Yenə Ali Baş Komandamızın İlham Əliyevin əsasən onun əmri ilə onun yəni verdiyi o tapşırıqlarına yenə bu şeyləri yenə aldıq. Yəni onsuz bizim olacaq idi. Yəni onun olacaq idi. O torpaq bizim idi. Yəni o 30 ildə o gəlib yerləşmişdi ora. O torpaq onsuz biz alacaqdıq. Gecə tezi var idi. Yəni biz o almasıydıq. Yəni bizim necə deyim, nəticəmiz olsun gedib o şeyləri mənə torpaq alacaq idi. Yəni biz özümüz yenə verdik özümüzü qabağa. Yenə Allaha şükür ki, aldıq. Allah bu cəmi şəhətlərə rəhmət eləsin. Kimisə torpağına girmir. Yəni torpaq bizim özümüzün də özümüzün oldu. Qisas istəyirdik. Yəni ki, o torpaq istəyirdik. Yəni qaytaraq, yəni Allahın köməyini yəni qaytaraq. Allah Ali Baş Komandamıza can sağlığı versin. Şəhid anaları qarşısında baş əyirəm. Onların böyütdüyü oğulların qəbirləri nurla dolsun. Bugün öz evladımla da qürur duyuram. Çünki vətən yolunda böyük icayət göstərdi. Ona verilən bu tərbiyənin qarşısında göstərdi. Mən bütün yaralı qazilərimizə şəfa diləyirəm. Qazi anası olmaq böyük bir hissdir. O hissi gərək yaşayasan ki, biləsən. Oğlumla da yenə deyirəm, fəxr edirəm. Üzün deyim, əvvəllər nigaran idim. Hər dəfə televiziyaya baxanda, atışmaları görəndə nigaran idim. Ancaq prezidentin hər dəfə qələbə xəbərlərini eşidəndə sanki məndə ruh oyanırdı. Bilirdim ki, qələbə yaxındadır. Və indi ki, görürsünüz, siz də şahid oldunuz ki, həqiqətən qələbə bizim idi və bizim də oldu. Çünki o torpaq bizim idi. Haqq qədərət yerin tapmalı idi. Biz öz torpaqlarımıza vuruşurduq, öz haqqımızı tələb edirdik. Yaralı əsgər qardaş olmaq məhsin şəxsən fəxirdir. Allah-u Teala bütün həyatdan köçən şəhidlərimizə rəhmət eləsin.
qazilərimizə can sağlığı versin. Tez bir zamanda sağalıb ailələrinin yanına qayıtsın. İlham Əliyev kimi Ali Baş Komandalı olan ordu sözsüz ki, qalib qazanmalı idi. Yaşasın Prezidentimiz, Qarabağ Azərbaycandır və bizim də oldu. Mən fəxr edirəm, bugünkü gündə bu uşaqla da fəxr edirəm. Hərbiçi anası olmaqla da fəxr edirəm, xalaları olmaqla da fəxr edirəm, bibiləri olmaqla da fəxr edirəm. Üstəli əm dostu olmaqla da fəxr edirəm ki, bütün uşaqlarım hərbiçidir. Hamısı da Allaha şükür, üzvab alına çıxar. Çox şükür. Bugün fəxr edirəm onların hamısına, hərbiçi işləyən uşaqlarımızla. Valla bu uşağın özünə o qədər fəxr elədim ki, bu gün də iki dəfə döyüş olub, aprel döyüşə, indiki döyüş. Çox şükür adam. Qazımın oğlu, qardaşımın oğlu, ehtiyatda olan leytinantıydı. Çox şükür, indi onlar da gələcəklər. Çox şükür, yeni oldu saldı, təbrik edirəm. Hə, Allah şəhətlərimizə rəhmət eləsin, qəbirlərin bundan döyüşün, özünün bir yezinə. 30 il idi, ilk gün oldu, şəhid adı qazandı. Allah ona da rəhmət eləsin. Allah şəhidlərə rəhmət eləsin, ruhu nurla dolsun. Qonşusu yam Elvinin, Allah canı sağ eləsin. Allah kömək olsun hamısı. Həmişə qulağımız səssiz olurdu. Yəni Elvinlə uşaqlığımızdan bir yerdə böyümüşük. Ona görə çox pis təsir elədi mənə. İndi Allah canı sağ eləsin. Sağ salamat şükür Allah, Allahın böyüklüyünə ki, qayıtdı, gəldi. Allah var eləsin ona.